Ağdaş Regional Mədəniyyət İdarəsinin Ağdaş Dövlət Rəsim Qalereyasının əməkdaşı Səməzadə Mehriban. İndi mən sizə Ulu Öndər Heydər Əliyevin rəssamları olan qayğısından bəhs edəcəyim. Dünyaya gələn hər insanın həyatda qazana biləcəyi ən qiymətli şey həyatı dərk edəndən sonra onun xatirələrdə tuta biləcəyi əməllərə imza atmasıdır. Ulu Öndər Heydər Əliyev belə xoşbəxt insanlardandır. Maraqlıdır ki, müxtəlif peşə adamları, o cümlədən də rəssamlar, ümumi dilimiz Heydər Əliyevi özlərinə daha yaxın hesab edirdilər. Onlar bu qahmarlıqda heç də yanılmırdılar. Başqalarını deyə bilmərəm, amma görünür, Heydər Əliyevin Azərbaycan Sənaye İnstitutunun memarlıq fakültəsində təhsil alması və rəssamlıqla məşğul olması rəssamlara bunu söyləməyə əsas verir. Sonralar görkəmli siyasi xadim kimi tanınacaq Heydər Əliyevin gözəlliyi duymaq və onu dəyərləndirmək istedadı sizə yəqin ki, ona yönəli tanrı rütbünün göstəricisi idi. Sovet dönəmində Bakı kimi böyük bir şəhərdə bir dənədən müasir tələblərə cavab verən saygı salonunun yoxluğunu qəbul edə bilməyən Heydər Əliyev ilk növbədə belə bir mədəniyyət mərkəzinin yaradılmasına qərar verdi. Paytaxtın laf mərkəzində Hökumət evinin yaxınlığında əsasən tanınmış ziyanların yaşadıkları çox mərtəbə yeni binanın iki mərtəbəsində, 70-ci illərin laf əvvəllərində geniş və işıqlı sərgi salonu açıldı. İndi bura Azərbaycan təbiətinin nəğməkarı, Ulu Öndərin dostu olmuş Səttar Bəhruzadənin adını daşıyır. Bir sözlə, təsvirli incəsənət sahəsində çalışanlar, yönəli imzalanan hər bir qərar və sərəncamlar bütünlüklə Azərbaycan incəsənətinin yaşanmasına, daha da inkişafına və beynəlxalq təbliğinə köçlənmişdir. Rəssamların yeni nəslinin yetişməsi həmişə Ulu Öndərin diqqət mərkəzində olan məsələlərdən idi. Bakıda rəssamlıq və kolleci və mədəniyyə incəsənət universiteti mövcud olsa da, o, uzun illər idi ki, paytaxtda gənclərə akademik və vərdişləri aşıyan ali təhsil ocağının açılmasını arzulayırdı. Nəhayət, bu istəyini 2000-ci ildə gerçəkləşdirə bildi. Həmin ildə fəaliyyətə başlayan Azərbaycan Dövlət Rəssamlıq Akademiyası ötən bu müddətdə yetişdirdiyi istedadlı tələblərə yaradıcı nəsillər arasında mənəvi körpünü artıq arzulanan səviyyədə möhkəmləndirdiyini nümayiş etdirməkdədir. Biz də təsvirli sənət ustalarımızın beynəlxalq miqyasda tanınmalarına, onların yaratdıqları gözəl sənət nümunələri ilə yanaşı doğma Azərbaycanımızın Heydər Əliyev kimi sənətdə və sənətkarlara dəyər verən görkəmli bir şəxsiyyətin rəhbərlik etməsini zəmin yaradıb. Odur ki, onun vaxtı ilə gördüyü bütün xeyirxah işlər incəsənətimizin inkişafına, bütün istədə Azərbaycanımızın tanınmasına və təbliğinə xidmət etdiyi üçün o, zaman-zaman xatırlanacaq, heç vaxt yaddan çıxmayacaqdır. Onun milli mədəniyyət tariximizdə saldığı izlər də bu mənada silinməz və əbədidir. Heydər Əliyevin mədəniyyət siyasətinin reallaşması işində bu gün Ulu Öndərin adını şərəflə daşıyan fondun böyük xidmətləri vardır.